Möhtərəm Prezident İlham Əliyev cənabları, bu günləri YouTube vasitəsilə sizə müraciət etməkdə əsas məqsədim 9 fevral 2020-ci ildə Milli Məclisə keçirilən seçkilərdə həyata keçiriləcək və həyata keçirilən bəzi qanunsuzluqlar barədə sizə məlumat verilməkdir. Möhtərəm Prezident, Milli Məclisdə keçirilən seçkilərdə iştirak etmək üçün Azərbaycanın milli qəhrəmanı Quliyev Zabit Adıloğlunun namizədliyi 57 saylı Kürdəmir rayon seçki dairəsindən namizədliyi irəli sürülübdür. Amma təəssüflə bildirmək istəyirəm ki, Kürdəmir rayon icra hakimiyyəti tərəfindən Azərbaycanın milli qəhrəmanı Quliyev Zabit Adıloğluna qarşı əks təbliğat başlanıldı. Belə ki, Kürdəmir rayon icra hakimiyyətində icra hakimiyyəti tərəfindən və xüsusən də icra hakimiyyətinin şöbə müdürü Natiq Kərimov tərəfindən mən dəvət olunaraq, məni dəvət edərək Kürdəmir rayonundan namizədliyi irəli sürülmüş Quliyev Zabit Adıloğlunun namizədliyinin geri çəkilməsi təkidi bildirilmişdir. Mənə deyilən fikirlərlə razılaşmadığımı görən Natiq Kərimov səhərsi günü məni icra hakimiyyətinə dəvət edərək başçı tərəfindən qəbul olunmağımı bildirilmişdir. Mən Kürdəmir rayon icra hakimiyyətinin başçısı Ceyhun müəllimlərə görüşərkən Ceyhun müəllim də mənə təkidlə bildirmişdir ki, Zabit Quliyev namizədliyini geri götürsün. Əsas isə onu göstərilmişdir ki, Zabit Quliyev keçirdiyi insultla bağlı səhhətində problemlər var. Seçilməzsə, səhhətində hər hansısa birdən yenidən problemlər yaşanmamasına görə Zabit Quliyevin namizədliyinin irəli sürülməsinin əleyhinə olduqları bildirilmişdir. Mən isə rayon icra hakimiyyətinin başçısı Ceyhun müəllimə bildirdim ki, milli qəhrəmanımızın səhhəti, müalicəsi cənab prezidentin nəzarətində davam etdirilir və aparılan müalicələrin sayəsində milli qəhrəmanımız sağlamlığına 80% artıq qovuşubdur. 20% isə onun sol tərəfinin, sol əlinin işləməməsi. Bunun da müalicəsi yenə də davam etdirilməsi ilə bağlı məlumat verdim və həmçinin də bildirdim ki, Zabit Quliyev namizədliyi geri götürülməyəcək. Biz Zabit Quliyevi necə ki, milli qəhrəman kimi seviriksə, Kürdəmir əhli milli qəhrəman kimi Zabit Quliyevə dəyər və önəm verirsə, Milli Məclisdə də görməyi arz edirik. Və Milli Məclisdə də təmsil olunması onun haqqıdır, seçilərsə haqqıdır, seçkilər tərəfindən dəstəklənərsə onun haqqıdır ki, Milli Məclisdə də təmsil olunsun. Və bundan sonra, bu görüşdən sonra biz eyni qaydada imzaları topladıq, seçki məntəqəsinə təqdim elədik və Zabit Quliyevin namizədliyi qeydə alındı. Qeydə alınmasında da bizim rayon icra hakimiyyəti tərəfindən qəbul olunaraq Zabit Quliyevin namizədliyinin geri götürülməsi ilə bağlı söylədiyi fikirlərinə də heç bir etirazımız yoxdur, cənab prezident. Bu onların fikridir, bizə təzyiq kimində qəbul etmədik. Amma bizə təzyiq olaraq yeganə bir şey qəbul etdik, cənab prezident. Seçki məcəlləsində də göstərilib ki, hər hansısa seçkilərində iştirak etmək üçün namizədliyi qeydə alınmış şəxslərin təbliğatında heç bir dövlət məmuru iştirak edə bilməz. Amma təəssüflə bildirirəm ki, rayon icra hakimiyyətinin başçısı Ceyhun müəllim tərəfindən Kürdəmir rayon icra hakimiyyətinin bütün məmurları rayon ərazisində olan bütün icra nümayəndələri artıq bir
namizədin təbliğatına başlanılıbdır. Bu yaxınlarda bizə məlumat verildi ki, Kürdəmir rayon icra hikmiyyətinin başçısı tərəfindən iclas keçirilib. İclasda da göstərilib ki, rayon icra hikmiyyətinin başçısı tərəfindən ciddi tapşırıqla bildirilib ki, xüsusən də Ceyhun müəllim bildirib ki, Mehriban xanım Əliyevanın göstərişinə əsasən qutudan xanım çıxmalıdır. Mən bir namizədin vəkili kimin bu xanımın kimliyinin araşdırılması ilə bağlı mətbuatda müxtəlif Facebooklarda araşdırma apararkən bu xanımın kimliyi mənə məlum oldu. Belə ki, cənab prezident, rayon icra hikmətinin şöbə müdürü Natiq Kərimovun səhifəsində, Facebook səhifəsində namizədin reklamına başlanılıbdır, təbliğatına başlanılıb. Bu xanımın, burada da gördüyünüz kimi bu xanımın artıq şəkilləri, onun haqqında məlumatlar Natiq Kərimovun səhifəsində paylanılır və Natiq Kərimovun səhifəsindən də Elkən Əzizov kimin bəzi dövlət məmurları təbliğata başlayıblar. Möhtərəm Prezident, rayon icra hikmətində başçı Ceyhun müəllim tərəfindən verilmiş bu tapşırıqlara etirazımızı bildiririk. Rayon ərazisində demokratik, şəffaf seçkilərin keçirilməsini tələb edirik və inanırıq ki, siz də bizə bu sahədə dəstək verəsiniz. Kürdəmir rayonunda, demokrat nəinki Kürdəmir rayonunda, Azərbaycanın bütün seçki dairələrində demokratik və şəffaf seçkilərin keçirilməsi ilə bağlı təxirə salınmaz tədbirlərin görülməsində müvafiq addımlar və göstərişlər atacaqsınız. Cənab Prezident, bir daha bildirmək istəyirəm ki, Azərbaycanın milli qəhrəmanı Zabit Quliyevə qarşı Kürdəmir rayonunda ciddi əks təbliğata başlanılıb. İcra hakimiyyətinin başçısı tərəfindən bu təbliğata rəhbərliyi olunur və icra hakimiyyətinin başçısının da belə bir addımı nəinki bizdə, bütün milli qəhrəman ailələrində 198 şəhid milli qəhrəman ailəsi tərəfindən, 17 sağ milli qəhrəmanlarımız tərəfindən, eyni zamanda Kürdəmirin milli qəhrəmanına hörmət və qayğı göstərən, diqqət göstərən Kürdəmir əhli tərəfindən böyük etiraza səbəb olmuşdur. Mən, möhtərəm prezident, sizdən artıq sevəcədə xahiş edirəm. Kürdəmir rayon icra hakimiyyətinin apardığı bu haqsız ədaləsizliyə qarşı ciddi tədbirlərin görülməsini ilə bağlı müvafiq və tapşırıqlar verməyinizi xahiş edirəm. Mən inanıram ki, Kürdəmir rayonunda aparılan, əgər hər hansısa bir araşdırma aparılarsa, Kürdəmir rayonu da bir neçə ay bundan öncə həbs olunan icra başçılarından geri qalan bir icra başçısı deyil. Buna əsas sübut olaraq bildirirəm ki, cənab prezident, sizin demokratik şəffaf seçkilərin keçirilməsi ilə bağlı verdiyiniz tapşırıqlara əməl etməyən bir insan deməli, öz şəxsi mənafeyini hər şeydən üstün tutandır. Öz şəxsi mənafeyini sizin tapşırıqlarınızdan, xalqın rifahından üstün tutursa, indi onun hansı bilinməyən məsələləri varsa, deməli, o da bir Allah bilir. Möhtərəm prezident, artıq sərəcədə xahiş edirəm. Sizin milli qəhrəmanlara və milli qəhrəman ailələrinə olan diqqət və qayğınızdan əsaslanaraq,
sizdən artıq dərəcədə xahiş edirəm. Kürdəmir rayon 57 saylı seçki dairəsində həyata keçiriləcək şaxsakarlıqların qarşısının alınmasında alınması sahəsində müvafiq tapşırıqlar verəsiniz. Eyni zamanda Xətər rayonunun 33 saylı seçki dairəsində də bəzi şaxsakarlıqların həyata keçirilməsi ilə bağlı artıq tədbirlər keçirilir, göstərişlər verilir. Mən bir daha bildirmək istəyirəm, cənab prezident. Siz şəffaf və demokratik seçkinin keçirilməsi tərəfdarısınız. Möhtərəm prezident, siz yeni simaların üzə çıxmasının tərəfdarısınız. Siz hər bir dövlət məmurunun xalqın xidmətçisi vəzifəsini daşıması ilə bağlı verdiyiniz tapşırıqlarının tərəfdarısınız. Siz xalqın rifahına xidmət edən bir prezidentsiniz. Amma əfsuslar olsun ki, sizi yerlərdə, rayonlarda təmsil edən rayonun birinci şəxsi, rayon icra hakimiyyətinin başçısı Ceyhun kimin bəzi icra başçıları sizin yürütdüyünüz daxili siyasətin əleyhinə olaraq addımlar atırlar. Mən bir daha sizdən xahiş edirəm və bir daha nəzərinizə çatdırıram ki, cənab prezident, Kürdəmir rayonunda Natiq Kərimov kimin dövlət məmurlarının millət vəkilliyinə namizədliyi irəli sürülmüş insanların təbliğatına qarşısının alınmasında göstəriş verəsiniz. Əgər rayon icra hakimiyyətinin şöbə müdürüm bir millət vəkilliyinə namizədliyin reklam edirsə, öz internet səhifəsində, Facebook səhifəsində onun şəkillərini paylaşırsa, deməli, rayon ərazisində də şəffaf demokratik seçkinin keçirilməsinin saxtakarlıqları ilə bağlı tədbirlər planı hazırlanır. Rayon icra hakimiyyətinin başçısı Cihan müəllim tapşırıq verməsəydi, Namiq kimi insanlar da həmən tapşırığa uyğun əməllər xidmətlə göstərərək namizədi öz səhifəsində təbliğatına başlamazdı. Açıq dərəcədə xahiş edirəm, cənab prezident. Şəffaf və demokratiyin naminə, xalqın gələcəyi naminə, Azərbaycanda safı özümüzdən olan bəzi insanların ağzının yumulması naminə Azərbaycanda demokratik seçkilərin keçirilməsi ilə bağlı ciddi tapşırıqlar verməyinizə böyük ehtiyac var. Bu tapşırıqlardan birincisi Kürdəmir rayonuna şamil olunmalıdır. Kürdəmir rayonunda rayonun icra başçısı tərəfindən həyata keçiriləcək saxtakarlıqların qarşısının alınması ilə bağlı təxirə salınmaz tədbirlər görülməlidir, cənab prezident. Mən inanıram ki, bu tədbirləri görəcəksiniz. Kürdəmir rayonunda həyata keçirilməsi nəzərdə tutulan saxtakarlıqların qarşısının alınmasında müvafiq tapşırıqlar verəcəksiniz. Öz internet səhifəsində hər hansısa bir seçkini namizədin təbliğ edən Natiq Kərimov kimi insanların da cəzalandırılması ilə bağlı tədbirlər görəcəksiniz. Mən inanıram, buna böyük də inanıram, cənab prezident. Sizin bu siyasətinizi, daxili və xarici siyasətinizi daim dəstəkləyən bir qeyri-hökumət təşkilatının rəhbəri kimi Kürdəmir rayonunda da təxirə salınmaz tədbirlərin görülməsində müvafiq tapşırıqlar verəcəyinizə əminəm. Bir daha, cənab prezident, onu bildirmək istəyirəm ki,
Yaxşı ki, siz varsınız. Yaxşı ki, sizin kimi prezidentimiz var. Əgər sizin kimi prezidentimiz olmasaydı, indi gör bu millət nə gündəydi. Hələ sizin kimi dəyərli xalqına, millətinə, dövlətinə önəm verən bir prezident olduğu təqdirdə Kürdəmir rayon icra hakimiyyətinin başçısı Ceyhun kimi insanlar bu xalqı zülüm edirlərsə, demokratik seçkilərin keçirilməsi ilə bağlı verilən tapşırıqlara əməl etmirlərsə, əgər sizin kimi prezident olmasaydı, görün bu insanlar bu millətin başına nə oynayacaqdı. Vallahi cənab prezident, mən Kürdəmir rayon xalqı ilə, əhli ilə görüşərkən, Kürdəmir rayonunda, Kürdəmir rayon sakinlərinin etirazlarını şahid oldum. Ceyhun kimi insan da istəməz ki, Azərbaycanın milli qəhrəmanı Zabit Quliyev kimi haqqı, ədaləti deyən bir insan Kürdəmir rayonundan millət vəkili seçilsin. Mən inanıram ki, cənab prezident, təxirə salınmaz tədbirlə görüləcək, Kürdəmir rayon icra hakimiyyəti tərəfindən təbliğatına başlanılan, təbliğ edən məmurların da cəzalandırılmasında və qanunsuz seçkilərin keçirilməsi ilə qarşısının alınmasında təxirə salınmaz tədbirlər görəcəksiniz. Bir daha cənab prezident sizə uğurlar arzulayıram. Hər bir xalqın, millətin, dövlətin əleyhinə fəaliyyət göstərən məmurlarla da sonuna qədər mübarizə aparacağıma tam əminliklə bildirirəm. Çünki o məmurlar bu xalqın qanını əmirlərsə, manqurt kimin qanını içirlərsə, içən məmurlarla da mən mübarizə aparacağım. İnanıram ki, 9 fevral tarixində Azərbaycanda demokratik seçkilər keçiriləcəkdir. Xalqın istədiyi, xalqın səs verdiyi insan Milli Məclisdə də xalqını, millətini təmsil edəcəkdir. Bir daha, cənab prezident, sizə uğurlar arzulayıram. Hörmətli dinləyicilər, hər birinizə uğurlar arzulayıram. Mən Kürdəmir əhlindən də xahişim odur ki, Ceyhun kimi icra başçısı tərəfindən həyata keçirilməsi nəzərdə tutulan saxtakarlıqların qarşısının alınmasının yeganə çıxış yolu hər bir seçicinin məntəqəyə gedərək səs verməsidir. Bunun üçün də hər birinizi 9 fevral tarixində seçkiyə gedərək öz istədiyiniz namizədə səs verməyinizi xahiş edirəm. Diqqətinizə görə təşəkkür edirəm.